Hayır BTV-nin Show News verilişinin növbəti müsahibi müğənni Xatirə İslam olub. Sənətçi həyat yoldaşının çətin xasiyyətli olduğunu deyib. İkinci dəfə ana olmaq planımda var. İllər əvvəl həyat yoldaşım adını belə seçib. Selin. Əvvəllər qız uşaqlarını xoşlamırdım. Deyirdim ki, yaşlı vaxtıma düşəcək. Mən gərək onu güdüm. Xasiyyətim qəribədir. Amma indi qız istəyirəm. Düşünürəm ki, oğlan saxlamaq daha çətindir. Bizə kənardan baxan deyir ki, görəsən bu adam Xatirə ilə necə yola gedir? Daha bilmirlər ki, əslində elə deyil. Xasiyyətimiz tamam fərqlidir. Yoldaşım çox çətin insandır. Hər şeyi söz edir. Uşağı yumadan evdən çıxdığıma görə 3 ay mənimlə danışmayıb. Səni sevirəm sözünü ildə bir dəfə deyir. Sosial şəbəkədə yazırlar ki, yoldaşınız keçəldir. Deyirəm ki, nə edim? Olanım odur. Deyək ki, bunu yazan adam tüklü adamdır. Bəs bu tüklü olub nə edib? Elə bir şey var ki, o tükü olan onu edə bilir, mənim yoldaşım edə bilmir.